Rusiya silahlı qüvvələri Ukraynanın Xerson vilayətini tam nəzarət altına alıb. Bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Igor Konashenkov məlumat verib. Onun sözlərinə görə Donetsk Xalq Respublikasının qoşunlarının qruplaşması hücum əməliyyatlarını davam etdirərək Ukraynalı millətçilərin müdafiəsini yarıb. Panteleymonovka yaşayış məntəqəsini nəzarətə götürən Rusiya ordusu Verxnetoretskoye Novosyolovka 2 sərhədinə çatıb. Məlumata görə son günlər Xerson uğrunda ağır döyüşlər gedirdi. Nazirlikdən həmçinin bildirilib ki, hərbi əməliyyatların başladığı gündən bu vaxta qədər Ukraynanın 156 pilotsuz uçuş aparatı, 1306 zirehli texnikası və 127 reaktiv yaylım atəş sistemləri məhv edilib. Qeyd edək ki, fevralın 24-də Rusiyanın Ukraynaya qarşı başlattığı hərbi əməliyyat nəticəsində hər iki tərəfdən xeyli insan həlak olub. Müharibə Ukraynanın infrastrukturuna küllü miqdarda ziyan vurub. Eyni zamanda ölkənin 100 minlərlə mülki şəxsi Ukraynanı tərk etmə məcburiyyətində qalıb.